deyir, xaşı yeyəndə əgər dodağın dodağına yapışırsa, значит o gözəl xaşdır. Sabahınız xeyir, nə tərsiz? Gəlmişəm Şəmkirdən Balçılıya xaş yeməyə, quzu xaşı. İlahi, ilahi necə gözəl dadır, necə gözəl dadır. Əslində video çəkmək istəmirdim, çünki işıq burada pisdir. Amma o qədər dadlıdır ki, qızlar, yanında da nar sokunla super dadır. Yəni mən rayonda, Şəmkir rayonunda belə xaş yeməmişəm. Bir-iki restoranda yemişəm, heç birinin dadı belə deyil. Səhər saat, yəni neçədir? 9-a qalıb. Yəni 8-dən biz yoldayıq, gəlib çatmışıq, xaş yeyirik. Super, quzu xaşı. İndi mən sürsümüksüz yeyirəm. Ancaq qarın, dil, belə şeylər. Ona görə daim mənə xüsusi elə yerlərdən qoyub, sağ olsun. Quzu xaşıdır, ilahi, o qədər ləzzətlidir. Ləzzətli. İçəridə də ceyran peçi yanır. Daha biz oturan kimi ceyran peçini xoddadır. Sər-sər ləzzət eləyir. Bu xaşdan bircə qaşıq alan kimi mənim dodağıma yapışdı. Allah haqqı yağdan. O qədər dadlıdır, o qədər dadlıdır. Pişirən dayı bir yaşlı dayıdır. Allah canını sağ eləsin. O qədər dadlı pişirib, yanımıza da gəlmişdi. Dedim dayı çox qəşəng. Əllərinə sağlıq. Nar soklardakı super dadır. Yəni nə acılığı yoxdur nar sokunun. Adi sok kimidir, içə bilirsən, çox dadlıdır. Yenə deyirəm, ünvan yerləşir Balçılıda. Adı yox idi məncə restoranın, amma çox dadlıdır. Balçılıda xaş verilən yer deyəndə hamı sizi yönləndirəcək ki, filan yerdir. Yəni burada bir dənə xaş burada verilir. Ən dadlı xaş da buradadır. Gəlin yiyin. İşığa görə düzülür aynı. İşıq biraz başımın üstündən vurur, yaxşıdır. Şəraiti yaxşıdır, amma ləzzət süperdir. Süper. Gəlin siz də yiyin. Ən sevdiyim yer qarın deyil. Öptüm hələ.